Salam əziz izləyicilərimiz, salam Elmir Əminaş kanalının dəyərli izləyiciləri. Bugün sizlərə Mərdəkanda Əncirli deyilən ərazidə 6 sotun içərisində inşa olmuş 2 mərtəbəli 316 kvadrat yaşayış sahəsi olan bir bağ evinin təqdimatını edəcəm. Çox gözəl, super bağ evidir. 2 mərtəbə, deməli 4 yataq otağı var evimizin daxilində. Birinci mərtəbədə 1 yataq otağı var. İkinci mərtəbədə isə 3 yataq otağı var. Həyətdə keçən kimi avtomatik olaraq darvazası 2-3 maşın saxlamaq üçün açıq havada saxlamaq üçün yeri var evimizin qarşısında. Sol tərəfdə avtomatik olaraq darvazası olan qaraj, maşın saxlamaq üçün bir maşın yerləşən avtomatik darvazası olan, yanları hamısı bağlı, şüşəbəndlə, pəncərələrlə bağlı olan bir qarajımız var. Gözəl bir hovuz, filtrli şəlaləsi var. Bu hovuzdan əlavə olaraq orada isə bir uşaq üçün, uşaqlar üçün, çimmək üçün əlavə olaraq balaca bir hovuzu inşa olunub. Motorxanası isə burada, ayağımızın altında yerləşir. Bir də burada təmiz havada, açıq havada, yayda hovuzdan çıxıb duş almaq üçün burada bir belə duş inşa olunub. Evimizin böyründə, yan tərəfində isə böyük bir içərisində kababxanası olan, yeri isə, döşəməsi isə isti döşəmələ təmir olunmuş bir söhbətgah inşa olunub. Gözəl bir dizayna malik olan söhbətgahdır. Çox hündür, havalı, yanları isə hamısı cam balkonla bağlı olan bir söhbətgahdır. Bunlar da hamısı açılır. Yayda həm ora, həm bura, həm də ora açılır söhbətgahın yanları. Kim istəsə yayda açıq istifadə edə bilər və yaxud da yayda yenə də bura kondisioner qoyub yay üçün də istifadə eləmək üçün nəzərdə tutula bilər. Burada isə baş tərəfində kababxana inşa olunub. Qaz sobası hal-hazırda işlək vəziyyətdədir. Burada isə umvanniki var, əziz izləyicilərimiz. Bu isə evdən ayrıdır. İndi isə mən keçim evin arxa hissəsinə, oradan da arxadan fırlanıb keçəcəm evin qabaq hissəsinə. Çünki evin arxasında həyət üçün nəzərdə tutulmuş bir sanitar qovşağı var. Onu da sizlərə göstərim. Evimiz monolit betonla inşa olunub. Evin arxasında çox böyük torpağın yerində olan elə böyük yolka ağacları var. Onları da ev sahibi çıxardmayıb, saxlayıb hal-hazırda həyətdə qalır. Burada bir yataq otağı var. Buradan da qapı qoyulub. Hansı ki bu yataq otağından kim istəsə gələcəndə bura arxa tərəfə çıxış pəncərə əvəzi qapı qoyulub. Burada həyət üçün nəzərdə tutulmuş kiçik bir sanitar qovşağı və evin bütün kombi sistemi, boiler sistemi isə bunun içərisində yığılıb. İnşallah bu ağaclar böyüyəndə çox qəşəngi olacaq. Super. Böyüyəcək inşallah. Evin qarşısı çox gözəl bir, səliqə, səhmanlı olan bir bağı var. Yaşıllıq zonası var. Bu evi biz təmir gedə-gedə çəkmişdik 580 min manatla. Bugünkü gündə isə 510 min manat start olaraq, yenə də start olaraq müştərilərimizə təklif olunur. Evin yeri haqqında bir daha sizlərə məlumat verim. Ev Mərdəkanda, deməli, Buzovna-Mərdəkan yolunun, yeni Buzovna-Mərdəkan yolunun üstündə inşa olunub. Əncirni deyilən ərazidə. Tender Laun restoran, yeni açılmış vətən restoran və dükan restoranının yaxınlığında yerləşir. Keçək evimizin daxilinə. Biz evimizin içərisində keçəcəyik, ayaqqabılarımızı çıxardacaq inşallah. Keçib evin daxilini də sizlərə təqdim edəcəm. Ya Allah! Əziz izləyicilərimiz, sizlərə bir də məlumatı verim. Evin daxilində bazara yeni çıxmış, hal-hazırda indi modda olan, dəbdə olan sədəf boya. Bütün divarlarda hamısında sədəf boyadan istifadə olunur. Evin maşallah içərisində atapilin isti döşəmə işləyir hal-hazırda istidir. İçəri keçən kimi enli bir dəhlizimiz var evimizin qarşısında. Burada birbaşa düz keçən kimi pləkənin qarşısında birinci mərtəbə üçün nəzərdə tutulmuş ümumi olaraq sanuzel. Burada birinci mərtəbədə yerləşən bir yataq otağı, hansı ki bayaq mən evin arxasında dediyim, oraya çıxışı olan bir yataq otağı. Bütün otaqlarda, iki mərtəbənin ikisində də divarlarda sədəf boyadan istifadə olunub.
Çılçıraqlar, pərdələr, tüllər, gizlin işıqlar hamısı takılıb hal-hazırda yeni müştərisini gözləyir. Burada isə evin birinci mərtəbənin istili, boiler sistemi yığılıb, hansı ki istili sistemin krantları hamısı buradadır. Bu yataq otağının yanında birbaşa önə, evin ön tərəfinə baxan mətbəx otağımız. Çox geniş, böyük bir mətbəx otağıdır. Mətbəx mebelimiz yığılıb hamısı, hamısı ağ rəylərdən istifadə olunub, qaz sobası qoyulub, aspirator qoyulub. Burada isə bir barno stoyka, moykamız da, umvanlikimiz də bunun üstündə yerləşdiriblər. Altında da yeri var, gələcəkdə kim istəsə bura paltar, qab yuan maşın yerləşdirə bilər. Geniş, böyük bir mətbəx otağımız. Mətbəx otağından birbaşa önə, evin qarşısına çıxış var buradan. Yaşıllıq zonasına çıxış var. Keçək indi birinci mərtəbədə yerləşən, sizlərə geniş, böyük, gözəl dizayna malik olan bir qonaq otağım təqdim edim. Çox böyük, geniş, yenə deyirəm, ağ rəylərdən çox istifadə olunmuş bir qonaq otağıdır bura. 2 dənə böyük bir çılçıraq asılıb, evin mərkəzindən spot işıqlar, divarda olan işıqlar, twistend çox gözəl əllə işlənmiş bir divardır. Buradan da birbaşa pəncərələr, hamısı vitraj pəncərələr olduğu üçün birbaşa çölə çıxış var. Düz mərkəzdən də elektriklə işləyən bir dənə kamen inşa olunub. Kamenin üstü, yanı hamısı mərmər daşlardan istifadə olunaraq təmir olunub. Bu işlək vəziyyətdədir. Hal-hazırda işlək vəziyyətdədir. Kim istəsə qoşub işlədə bilər. Biz yəni ona zülüm görmədik, çox qoşaq. Çünki kim gələcəksə qoşdurub inşallah görəcək. İndi isə qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə nə yerləşirsə onları sizə göstərim. Onu da sizlərə deyim ki, ikinci mərtəbədə yataq otaqlarıdır. Yataq otaqlarının özlərinin hamısının özünə aid olan sanuzeli var. İkinci mərtəbənin döşəməsi hamısı parketlə təmir olunub. Birinci mərtəbədə metlaq, laminat, amma ikinci mərtəbədə isə hamısı yeni bazara çıxmış parketlərdən istifadə olunaraq təmir olunub. Bura gözəl bir, böyük bir holdur. Burada hol. İsti polla, isti döşəmələ təmir olunub. Əlavə olaraq isə kombi aparatları batareyalarla istiliyi verir. Burada mərkəzdə holdan birbaşa çıxan bir kiçik bir eyvan. Evin qarşısına baxır eyvanımız. İkinci mərtəbədə gələcəyinə kim istəsə burada bir kiçik mətbəx yığdıra bilər. O mətbəxin hər bir kommunikasiya xəttləri çəkilib burada. Hətta oradan aspirator qoymağa da yeri var ki, burada kiçik. İkinci mərtəbədə kim istəsə gələcəyinə gecə vaxtı durub birinci mərtəbəyə keçməmək üçün burada kiçik bir mətbəx yığa bilər. Bura bizim birinci yataq otağımızdır. İkinci mərtəbədə yerləşən birinci yataq otağı və yataq otağının özünün sanuzeli. İkinci yataq otağı. Böyük bir yataq otağı. Ön tərəfə baxır. Hovuza və həyətin yaşıllıq zonasına qaraja baxan bir vitraj pəncərəylə evin ön tərəfinə. Görünüşü ön tərəfədir. Bu yataq otağında özünün daxilində sanuzeli var. 3 yataq otağı var, ikinci mərtəbədə 3 sanuzeli. Hər yataq otağının özünün daxilində özünə aid olan sanuzeli. Çox gözəl, çox keyfiyyətli materiallardan istifadə olunanaq, keyfiyyətli, təmirli olan bir ev təqdim edirəm sizlərə hal-hazırda. Bura isə ən böyük valideyn otağı kimi nəzərdə tutulmuş bir yataq otağıdır. Çünki bu yataq otağının özünün daxilində sanuzeli, qardrov otağı, əlavə olaraq isə isti döşəmələ təchiz olunmuş bir eyvanı var. Həmən eyvan da qarşısı cam balkonla yığılıb. Mən sizlərə buranı təqdim edim, sonra keçib o eyvanı da sizə tam olaraq göstərəcəm.
Bura gardırobudur, gardırob otağıdır. Bu yataq otağına aid olan gardırob otağı. Burada yataq otağının özünün sanuzeli. İsti. Çox istidir, qəşəngdir. Burası isə yataq otağının qarşısında olan, demək olar ki, bir böyük bir otaq, belə deyim, hardasa bir 9-10 kvadrata yaxın olan bir eyvan. Eyvan, baxın, cam balkonla yığılıb, təmir olunub, yayda açmaq olar, qışda isə bağlamaq olar. Çünki bura döşəməsi istipolla təmir olunub. Əziz izləyicilərimiz, evi tam olaraq həyətdən birbaşa baxın. Axırıncı otağa kimi sizlərə təqdim etdim. Necə təqdim etdimsə, onu siz görəsiniz, siz bilirsiniz, siz izləyəndən sonra inşallah qiymət verəsiniz. Bu ev kimə qismət olacaqsa, Allah ona can sağlığı versin, hər zaman şadlıqlar qismət eləsin bu evdə. Yenə deyirəm, ev Mərdəkanda, yeni açılmış Buzovna Mərdəkan yolunun üstündə. Dükan, restoranı, vətən restoranı, Tender Lawn restoranının qarşısında, Əncirni deyilən ərazidə. 6 sotun içərisində inşa olunub, torpağın da kupçası var, evin də kupçası var. Hal-hazırda satışdadır. 510 min manat start olaraq müştərilərimizə təklif olunur. İnşallah ev sahibi söz verib ki, müştəri olanda yaxşı indirim eləyəcəm. Çox sağ olun, bizi izlədiyiniz üçün. İzləməyə davam edin, like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın.